Mən birbaşa prezidentimizə müraciət edirəm. Birbaşa prezidentimizə müraciət edirəm. Başqadan müraciət eləmirəm. Niyə görə ki, bu rəhbər olmaz ey. Valla, hara gedib şikayət edirsən, oğlu polisdir deyə hər yerə indi tanışlıq verir, nə bilim pul verir, nə bilim nəsə verir, hər nəsə verirsən. Mənim müraciətim ondandır ki, bizi bu dəqiqə hədə qorxu altında saxlayırlar. Bir-iki insan var ki, anasınlar ki, biz şikayət eləmişik, onlar bizə qarşı hədə qorxu gəlirlər. Yəni, belə eləyərik, elə eləyərik, indi biz daha nə iş açıb ağartmır da, nəyə görə. Amma xahiş edirəm ki, bizi diqqətdə daim saxlayasınız, bizi işıqlandırasınız, bizim problemlərimizi işıqlandırasınız. Biz də Azərbaycan vətəndaşıyıq. Sadəcə olaraq insan kasıb da ola bilər, varı da ola bilər. Mən istəmirəm ki, mən də bağlanım, kimisə bağlanan əski yaşasın, qorxu içində yaşasın, hədə qorxu altında yaşasın. Mən xahiş edirəm ki, bizim şikayətimizi daim nəzarətdə saxlasınlar, bizim polislərimiz, bizim gözəl polisimiz var, bizi qoruyur, sağ olsunlar. Mən məhkum olmuşam dəfələrlə, ondan da çəkinmirəm də, qorxmuram. Belə deyim, əmələrə görə də cəzamı çəkmişəm. Mən Ədliyyə Nazirinin, Penitensiar Xidmətinin birbaşa cənab Şəhət Məmmədova təşəkkürümü bildirirəm ki, orada bizə qarşı heç bir zorakılıq olmuyub, bizə daim yaxşı rəğbət bəsləyiblər, hər bir işi konservimizə qədər gətirdiblər. Mən bu dövlətdən nə pisliyi görmüşəm ki, dövlətə qarşı da pis nəsə danışam. Siz bildirmişdiniz ki, evləriniz əlindən alın. Bəli. İndi vəziyyət nə yerdə? Vəziyyət həminki yerində də qalıbdır. Biz hələ şikayət edirik, şikayətimiz hələ Hələ boş keçirlər üstündən, oradan ora atırlar, kukula, bir kukula teatrı oynayırlar da, yəni. Azərbaycan bir eləyə bilər, bir dram teatrı. Yəni, bəli olmaz axı. Evi əlinizdən kim alıb və hansı məhkəmələrdə və polis bölmələrində istəyir? Bizim indi bu dəqiqə şikayətimiz gedir Nərimanov məhkəməsində, sudda, apellyasiyada verdilər, yəni də həmin adam, kim, biz kimdən ki, şikayət eləmiş, həmin adam azadlıqdadır. Ancaq mən məhkum olmuş insan, mən eləmədiyim şeyə görə məhkum olmuşam. Ancaq belə deyil, şeyə görə məhkum olunmur. Xeyr ola, niyə görə? Niyə görə də? Kimdir həmin adam? Nazəni xanım. Mənim şikayətim xanım ondandır qardaş, başıma dönərəm sən. Bizim şikayətimizi daim baxsınlar. Mən birbaşa prezidentimizə müraciət edirəm. Birbaşa prezidentimizə müraciət edirəm. Başqadan müraciət eləmirəm. Oğlum. Niyə görə ki, bu rəhbər olmaz ey. Valla, hara gedib şikayət edirsən, oğlu polisdir deyə hər yerə indi tanışlıq verir, nə bilim pul verir, nə bilim nəsə verir, hər nəsə verirsə. Oğlu hansı, yani bizim hansı köbən əməkdaşdır o? 39-da. Qabaq 8-ci bölmədə işləyir, indi 39-cu bölmədə işləyir. Elvin deyə familiyasının dəqiq yadından çıxıb. Rızaev. Rızaev Elvin, açıq ol. Hansı təzqiqlər göstərir o sizə konkret? Nə təzqiq göstərməlidir ki, nə bilim, anamdan əl çək, nə bilim, belə eləyərəm, elə eləyərəm, sən göndərərəm suroka. Mən surokla qorxutmasınlar. Onun üçün mən dəfələrlə məhkum olmuş insanım da, mənim üçün surok orada, buradan yaxşıdır. Yəni, oradakı insanların rəftarları insanlara qarşı yaxşıdır. Buradakı insanlar Bir manat verirsən, adamı aldatmaq istəyirlər. Nə olar indi biz, insan savadsız olar, savadlı olar. Yəni o demək deyil ki, dağda başı, hələ kimisə pul yoxdur, kimisə savadsız onu aldatmaq olar bu dövlətdə. Olmaz. Bizim prezidentimiz dəfələrlə çıxıb müraciət edir, insanlara yaxşı münasibət göstərir. Amma görünür ki, prezidentimizin sözü deyir, məmurlar əməl eləmirlər. Niyə? Bəzi məmurlar əməl eləmirlər. Siz bugün bildirdiniz ki, bizə müraciət edə bildirdiniz ki, polis evə gəlib. Bəli, polis gəldi. Müraciətə gəldi. Polis nə dedi sizə konkret bugün? Polis bugün gəlmişdi ki, yəni siz nədən şikayət edirsiniz, kimdən şikayət edirsiniz? Biz yəni öz iddiamızı bildirdik. İndi görək bu dəfə nə olacaq? Bir də siz müsahibədən əvvəl bildirdiniz ki, sizi aldatmaqda aldatdığını iddia etdiniz xanım. Sizə bildirir ki, hansısa bir adamı öldürtməyi sizə tapşırıb. A, qardaş, başvurdum, adam öldürmək mənim toğum başı kəsiməyəsəm. Kimi öldürtürmək istəyirdinizsə? Mən evi kimə satmışam, qanuni şəkildə həmin adamı. At familiyasının zəhmət olmasa? At familiyasının mən, valla, adını bilirəm Fatma xanımdır, ancaq familiyasını dəqiq deyəm mənə. Nazəri xanım bildirdi, onu öldürün. İsrafilov Fatma, Əsraf, Əliyev Fatma, İsrafil qızı. Abi, yoldaşım onun familiyasını bilir, mən bilmirəm. Hansı şəkildə bildirdi ki, onu öldürün və səbəb nə idi? Səbəb odur ki, mənə deyir ki, O sənə ki, alqı satqıda ki, pul verib sənə, sən onu dam, mən sənə dalında yanmışam, pul verim sənə, öldür onu. Mən
İnsan məhkum olub deyə demək, hər şey onun boynuna qoymaq olarmı? Sizin cavabınız bəs necə oldu ona? Mən ona rədd cavab verdim. Mənim rədd cavab verməyimin sübutu da var, yazısı da var. Özüm cibimdəki şeylə yazmışam. Fatma xanıma bildirdiniz ki, sizi öldürmək istəyirlər həyatınızda təhlükə var. Bəli, demişəm. Demişəm, həyatı qarşı təhlükə. Mən eləməmişəm, bəlkə başqasını elətdirə bilər. Var da o qədər anasından bezmiş insanlar. Çünki mən birinci insanlardan qorxmuram. Mən birinci Allahımdan qorxuram. Sonra insanlardan qorxuram. Yəni, bunu Allah götürməcək, mən heç nəsiz kimisə dünyaya görə öldürməliyəm. Halbuki sən məni aldatmışsan, o məni aldatmayıb. O, mən ona getmişəm qanunlu şəkildə notarius evi satmışam bu adama. İkinci sənə çıxır ortalığa ki, mən güya bunu buna satmışam. Ev bunun adında çıxır. Ev yoldaşımın adında olula, ev onun adından çıxır. Nə tər olur bu? Bunu nə tər eləyirlər? Bizi başa salın, biz də gedək eləyək də nəndi şeylərlə. Bizə eləmiş ki, mən şikayət ərizəsi vermişdim, ona görə gəlmişdilər. Kömək üçün gəlmişdilər. Hansı bu bölmə əməkdaşları idi? Səbail Providensindən Cavid müəllim gəlmişdi. Bir də ki, pasportdan, bir də 8-ci bölmədən bir polis gəlmişdi. Belə çıxır ki, problemimiz artıq həll olmaq üzrəddə. Yəni, bəli, bəli. Belə deyək, bəs əvvəlki problemlər necə? Yəni ki, o Nazəni xanımı iddia edirsiniz ki, sizin evlərinizi əlindən alıb. Yəni, ondan bir xəbər varmı? Yəni, siz əvvəl də müraciət? Hələ ki, yoxdur, yox. Bir də sizin, siz bildirirsiniz ki, evi, sizdən ev alan Fatma xanımı öldürmək sizə təklif edilib. Təsdiq edirsiniz bu fikirlər, belə bir şey olur? Bəli, yoldaşımı mənim yanımda, Koala Parkda, Dujba kinoteatrının yanında Koala Park var. Orada yoldaşıma təklif edib, 5000 pul verim, sən məhkum həyatı yaşamışsan, dalında dururam. Mənim yoldaşım da onunla etiraz elədi. We'll be right back.